Abşeron rayonunda 1987-ci il təvəllüdlü Nazim şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Cavidana xəsarət yetirib. Hadisə bu ilin yanvarın 23-də baş verib. Nazim həmin gün saat 20:30-da Cavidanın yaşadığı evin həyətində borc verdiyi 20 manat pulu ələ ala bilməməsi səbəbindən onunla mübahisə edib. Şəxsi münasibətlərin pozulması zəminində aralarında yaranmış mübahisə zamanı əl zərbəsi ilə zərərçəkmiş şəxsin sifət nahiyəsinə yumruqla bir dəfə qəsdən vurub, hadisəni törədən Nazimin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. İş üzrə izahat verən təqsirləndirilən şəxs ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, Cavidanı bir ilə yaxındır tanıyır. Cavidan bərbər işləyir. Hadisədən əvvəl Cavidanın yanında olan zaman özünə məxsus Nokia markalı telefonumu satmaq istədiyimi bildirdim. Bu zaman Cavidan tanıdığı telefon mağazası olduğunu bildirdi. Mən də telefonu Cavidana verdim ki, satıb pulunu mənə versin. O da telefonu 60 manata sataraq pulunu gətirdi. Həmin 60 manat puldan 40 manatını mənə verdi, 20 manatı özünə saxladı ki, ona pul lazımdır, borc kimi sabah qaytaracaq. Mən də onunla razılaşdım. Səhəri gün Cavidanın yaşadığı evin həyətinə getdim. Cavidanı həyətə çağıraraq 20 manatı istədim. Həmin vaxt pulunun olmadığını, 20 manatı qaytara bilmədiyini bildirdi. Bu zaman aramızda sözlə mübahisə düşdü. Mübahisə zamanı əsəbləşərək Cavidanın sifətindən əlim ilə bir dəfə yumruqla vurdum deyə o ifadəsində göstərib. Bu cinayət işinə Abşeron rayon məhkəməsində baxılıb, məhkəmədə məlum olub ki, təqsirləndirilən şəxs zərərçəkmişlə barışıb. Zərərçəkən ona qarşı şikayətini geri götürməsi ilə bağlı məhkəməyə sənəd təqdim edib. Bu səbəbdən hakim təqsirləndirilən şəxsin barəsində olan cinayət təqibinə xitam verib, o cinayət məsuliyyətindən azad edilib. Bundan başqa Qusar rayonunda 32 yaşlı kişi həmkəndlisinə xəsarət yetirib. Hadisə bu ilin mayın 2-sində rayonun Xuzbala kəndinin Quruçay çayının kənarında baş verib. Kənd sakini 1993-cü il təvəllüdlü Davud həmin gün saat 16 radələrində Quruçay çayının kənarında aralarında şəxsi münasibətlər zəminində yaranmış mübahisə zamanı tanışı Həsənin sol qol nahiyəsindən bir dəfə ağac budağı ilə vurub. Hadisəni törədən Davudun barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. İş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Davud ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində göstərib ki, evinin yaxınlığında Quruçay çayı keçir. Mayın 2-sində özümə məxsus heyvanlarını otarmaq məqsədi ilə çayın kənarına apardım. Orada olduğum zaman Həsən adlı şəxs yaxınlaşaraq heyvanlarımın ona məxsus ağacları yediyini və kol-kosu məhv etdiyini səbəbi gətirdi. Məni təhqir etməyi, məni öldürəcəyi ilə bir dəfə hədələdi. Bu zaman əlimdə olan heyvanları otaranda istifadə etdiyim ağacla Həsənin sol qol nahiyəsindən bir dəfə vurdum, oradan uzaqlaşaraq yaşadığım evə getdim deyə o ifadəsində göstərib. Bu cinayət işinə Qusar rayon məhkəməsində baxılıb, məhkəmədə məlum olub ki, təqsirləndirilən şəxs zərərçəkmişlə barışıb, zərərçəkən ona qarşı şikayətini geri götürüb. Bu səbəbdən hakim təqsirləndirilən şəxsin barəsində olan cinayət təqibinə xitam verib, o cinayət məsuliyyətindən azad edilib.